gözünün şerrinde hamzı salamlayıram. Hoş geldiniz deyirəm. Gözünüz aydın olsun. 30 ildir Ermənilər bizi qaçınsaldı. 30 il tamam olandan sonra gəlmişdik yenə biz Füzuliyə. Öz evimin yerindədir bura. Allah yoldaş Əliyevin canını sağ eləsin. Bizi qaytardı yenə evimizə, eşiyimizə. Yenidən qurulan Füzuli şəhərinə keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. Bu mərhələdə daha 25 ailə, 73 nəfər köçürülüb. Doğma torpağa ayaq basan sakinlər yeni mənzillərlə təmin olunub. Özümü yaxşı hiss edirəm. Gəlmişəm vətənimə, şükür Allaha. Gəlmişəm torpağıma, elimə, obama. Allah prezidentin canı sağ eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərə kömək olsun. Keçmiş günləri. Heç xatırlamasaq yaxşıdır günlərimizi. Burada yaşayaq da, Allah verən ömrü yaşayaq. Gözəl evlərimiz var, Allaha şükür. Bugünkü gündə gəlib gözəl bir evlərdə yaşayırıq. Körpə uşaqların əlindən tutub qaçmışdım. Bugünkü gündə hərəsinə 40-41 yaşları var. İndi şükür o günə ki, mən nəvələrimlə birlikdə gəlmişəm. Xoş günlərə gəlmişəm. Öz torpağımıza, öz uru babalarımızın torpağına ayaq basmışıq. Allah rəhmət eləsin şəhidlərimizə. Allah qazilərimizə can sağlığı. Arzulayıram. Sağ olun. Sağ olun.